Ermənilərdən inanılmaz olay 9 Noyabrda nə baş verib? Hamsını biləcəksiniz. Kanalımıza abunə olun və bildirim butonunu aktiv eləyin. Videonu sona qədər və diqqətlə izləyin. 44 günlük Vətən müharibəsi zamanı atəş xəttə və Azərbaycan ordusunun dayanmasına nail olmaq üçün dünyanın nəhəng dövlətlərinin rəhbərlərinə gündə bir neçə dəfə zəng vuran Nikol Paşinyan və adalətsiz hücumla giləylənən erməni mediyası 6 gündür müharibənin dayanmasından sonra erməni əsgərlərinin qəhrəmanlıqları haqqında əfsanələr uydurmaqda davam edirlər. Xaraz xəbər verir ki, Cəh müharibənin dayanması və üçlü bəyanatın imzalanması xəyanət və ərazilərin satılması, Cəh Azərbaycanla qalan işğalçı dəstənin darmadağ edilmiş və ayrı-ayrı qruplara çevrilmiş dəstələrinin əmrə tabe olmadan ərazilərin Azərbaycana təhvil verilməsindən imtina etmələrinin qəhrəmanlıq kimi təqdim edilməsi, Cəh də bəyanatın şərtlərini pozaraq müharibəyə davam etməyin vacibliyi haqqında təbliğatları davam edir. İndi isə 9 Noyabrda Türkiyənin xüsusi təyinatlarının komandolarının Xocavənd istiqamətində Erməni ordusunun qarşısından qaçması barədə Semyon Peqovun statusunu həvəslə paylaşırlar. Bu həmən Peqovdur ki, Şuşanın güya Erməni işğalçılarının nəzarətində olmasını göstərmək üçün təbliğat materialı hazırlayarkən Azərbaycan əskərlərinin hücumu qarşısında İrəvana qədər qaçmışdı və bunu utanmadan canlı yayımda göstərmişdi. Bu həmən Peqovdu ki, Qızıl Haç Komitəsinin maşınında Hadrut kəsəbəsinə girərək İsrail ilə bu şəhərin də işğalçıların nəzarətində olduğunu göstərməyə çalışmışdı. Peqovun bütün təbliğatı havaya uçandan sonra da 9 noyabrda onun Erməni ordusunun qarşısında qaçaq Türk komandolar əfsanəsini xalqa həqiqət kimi təqdim etməkdən dəhşətli rüsvayçılıq ola bilməz. Erməni xalqı buna inanır mı, inanmır mı? Bu ayrı məsələdir. Məsələnin mahiyyəti odur ki, Erməni təbliğat aparatı yenə də öz nağıllarından əl çəkmək, yalançı, fəciəvi uydurmaları ilə xalqı uçurma yuvarlamaqdan bir addımda geri durmaq istəmirlər. Halbu Jinnikol Paşinyan məs hərbi komandanlığın ısrarlı təcili ilə 9 noyabr gecəsi kapitulyasiyaya imza atdığını sübut etməyə çalışır. İzah eləyir ki, bütün zirehli texnikası darmadağın olan, heyətinin 40%-ni itirən Ermənistan ordusu cəmi 1-2 gündə savaş edəcəyi halda büs bütün məhv olacaqdır. İndi Rusiyanın tamamilə məhv olmaqdan və dağılmaqdan qoruduğu ermənilər Onların Azərbaycan torpağında qalmış silahlıları hətta rus sülh məramlarını belə hədəleyirlər. Ötən gün rus Telegram kanalları işğal etdikləri əraziləri həqiqi sahiblərinə təhvil verməmək üçün mübarizə aparan və hərbi rəhbərliyə tabe olmayan erməni silahlıların və bunun üçün qarşılarındakı hər kəsə, o cümlədən rus ordusuna zərbə endirə biləcəkləri həyasızlığını ifråjlayır. Levon Terpetrosyan ötən gün nahax yerə yazmamışdı ki, Ermənninin sonrakı ağlı anlayışının bu xalqa qəti daxiliyyəti yoxdur. Petrosyan özü təsdiqlədi ki, Ermənninin sonrakı ağlı da yoxdur. Çünki heç vaxt düşdürüşləri fəciədənin nəticə çıxarmırlar. Hazırda Erməni ideoloq və təbliğatçılarının apardığı təbliğat da sübut edir ki, onlar öz xalqlarını zəfəng xüylyalara son nəfərlərinə qədər qurban vermək üçün bütün yalanlardan, uydurmalardan istifadə etməkdə israrlıdırlar.